Salam, hörmətli tamaşaçılar. Kanal 13 İnternet Televiziyasının efirində mədən hasilatına şəffaflıq təşəbbüsü prosesinin mahiyyəti və Azərbaycan üçün əhəmiyyətli mövzusunu müzakirə edəcəyik. Qeyd etmək istəyirəm ki, bugün sizinlə bu məsələni müzakirə etməyimizin əsas səbəbi bizim Bərabər İmkanlar Mərkəzi İctimai Birliyinin Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının maliyyə dəstəyini həyata keçirdiyi ölkəmizin sərvətlərinə vətəndaşlarımızı xəbərdar edək adlı layihə çərçivəsində bu verilişi ərsəyə gətirmişik. Bugün sizinlə əsasən prosesin mahiyyəti və Azərbaycan üçün əhəmiyyətini qeyd edəcəyik. Xatırladım ki, bu ikinci verilişimizdir və verilişimizdə Azərbaycanda mədən hasilatına şəffaflıq təşəbbüsü üzrə qeyri-hökumət təşkilatları koalisiyasının ekspertləri və dəyərli üzvləri əyləşiblər. Qeyd olunan məsələni bugün onlarla müzakirə edəcəyik. Qonaqlarımızı sizə təqdim edirəm. Koalisiyamızın üzvü Sabit Bağurov, iqtisadçı ekspert, eyni zamanda ekspert hüquqşünas Əlməmməd Nuriyevdir. Xoş gəlmişsiniz, hər ikinizə təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Mühtaram, sağ olun. Sabit müəllim, deməli, bu gün biz çalışacağıq ki, prosesin ümumiyyətlə Azərbaycan üçün əhəmiyyətindən danışaq, Azərbaycan üçün nə dərəcədə yaradı. Amma ilk öncə soruşmaq istərdim. Ümumiyyətlə, bu mədən hasilatına şəffaflıq təşəbbüsü prosesinin əmələ gəlmə səbəbləri nədəndir? Yəni, sizcə hansı zərurətdən yarandı ki, bu ümumiyyətlə bütün dünyada və müəyyən ölkələrdə emşirlik prosesi tətbiq olmağa başladı? Tarixə nəzər salsalar, görürük ki, mədən hasilatı ilə məşğul olan şirkətlər, ölkələr, bu təbii ehtiyatların hasilatı nəticəsində əldə edilən gəlirlər barədə məlumatları açıqlamaq istəmirdilər. Bir çox hallarda istəmirdilər. Yəni, tarixə baxsaq bunu görə bilərik. Və 90-cı illərin sonunda Böyük Britaniya İctimai Qurumu, Global Witness, bunların bir hesabatı dərc edildi 99-cu ildə və həmin hesabatda göstərilmişdi ki, Afrika ölkələrində, bir sıra ölkəsində təbii ehtiyatlardan əldə olunan gəlirlər haqqında yerli əhalinin məlumatı yoxdur. Və hesabatın sonunda belə bir şuar səslənmişdi ki, sanki şirkətlərə müraciət edilmişdi ki, ödədiyinizi açıqlayın. Yəni, yerli hökumətə, yerli büdcəyə ödədiklərinizi açıqlayın. Bu, 90-cı illərin sonu, 99-cu ilin sonlarında belə bir hesabat dərc olunmuşdu. Və daha sonra proses hansı istiqamətdə getdi? Mən biraz çox danışsam... Neurlarasını yoxdur. Daha sonra bu məsələlərlə bir sıra digər beynəlxalq təşkilatlar da maraqlanmağa başladı, beynəlxalq maliyyə qurumları və 2002-ci ilin ortalarında o zaman Soros fondu bir təşəbbüslə irəli çıxdı ki, bir mətbuat konferansı Londonda təşkil edildi. Həmin mətbuat konferansında iyun ayında, 2002-ci ilin iyun ayında həmin o Global Witness Britaniya təşkilatının çağırışı ödədiyini açıqla. Artıq bu beynəlxalq səviyyədə səsləndirildi. Böyük bir mətbuat konferansı idi Londonda. Həmin mətbuat konferansında Açıq Cəmiyyət İnstitutunun rəhbərliyi bax, bu çağırışla müraciət elədi şirkətlərə. Daha sonra həmin ilin, yəni 2002-ci ilin sentyabr ayında Johannesburgda dayanıqlı inkişaf üzrə növbəti BMT sammiti keçirilirdi və həmin sammitdə Böyük Britaniya baş nazirinin bir müraciəti bəyanatı səsləndirildi və həmin bəyanatda ödədiyini açıqla çağırışı bir az da genişləndirildi. Yəni, öncəki çağırış şirkətlərə idi ki, ödədiyinizi yerli büdcəyə, yerli hökumətə ödədiklərinizi açıqlayın. Tony Blair'in müraciətində isə çağırış eyni zamanda yerli hökumətlərə idi ki, siz də gəlirlərinizi açıqlayın. Mədən sənayesi
nədə sənayesində əldə etdiyiniz gəlirlər barədə siz də məlumatları açıqlayın. Bax, belə iki ünvana sanki çağırış səsləndirildi. Bu 2002-ci ilin sentyabr ayıydı və proses başladı. Və Azərbaycanda ilk olaraq? Yox, hələ ki, demək, 2003-cü ilin iyun ayında yenə də Londonda konferans keçirildi, beynəlxalq konferans. Həmin konferansda, indi mən dəqiq sayını deyə bilmərəm, amma 60-dan çox ölkə təmsilçiliyi ilə keçirilən konferans idi, böyük sayda şirkətlər, özü transmilli şirkətlər iştirakı ilə. Həmin konferansda Tony Blair artıq çıxış elədi və yenidən səsləndirildi. Problem də nədə idi? Problem ondaydı ki, demək, təbii ehtiyatlarla zəngin olan ölkələrdə sanki bu təbii ehtiyatlardan yerli cəmaatın rifahının yaxşılaşdırılması üçün lazım olan səviyyədə istifadə edilmirdi. Və ona görə də və istifadə edilməməsinin əsas səbəbi məlumatsızlıq idi. Yəni, yerli ictimaiyyət, yerli əhali bilmirdi ki, nə qədər vəsaitlər, qazancılar, bax, bu təbii ehtiyatların hasılatından əldə edilir. Bu konferansda Azərbaycan nümayəndə heyəti də iştirak edirdi, səlahiyyətli və həmin nümayəndə heyətinə hazır ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev başçılıq edirdi. Onun da orada çıxışı oldu. Həmin çıxışla indi də tanış olmalılar. Həmin çıxışda da bəyan edildi ki, Azərbaycan Respublikası bu təşəbbüsə qoşulur. Və belə bəyanatla cəmisi bir neçə ölkə çıxış elədi. Bir neçə ölkə çıxış elədi ki, bunlar da Azərbaycan daxil pilot ölkə kimi, yəni İlkində bu mədən sənayesində şəffaflıq təşəbbüsünün demək, tətbiq edilməsi üzrə pilot ölkəsi kimi müəyyənləşdirildi. Amma və həmin konferansda da bu təşəbbüsü 12 prinsipi qəbul edilmişdi. Yəni, bu prinsipləri də, əlbəttə, vaxt imkan olsaydı burada səsləndirmək olardı, amma istənilən, yəni, bunlar hamısı açıqdır. Bir neçə web səhifədə var, bu Beynəlxalq Təşəbbüsün web səhifəsində var, Azərbaycan MHŞT-nin web səhifəsində var, Koalisiyanın web səhifəsində var, yəni, tanış olmaq olar. Bu prinsiplər sanki bir necə deyim, bir hökumətlərin bir birgə bəyanatı idi ki, biz filan kəslər bəs filan şeydə razıyıq ki, bəs bu mədən sənayesində əldə edilən gəlirlər açıqlanmalıdır və s. və s. Və şəffaf olmalı, hesabatlı olmalı. Bəli, bəli. Və vətəndaş cəmiyyəti burada iştirak etməlidir, şirkətlər iştirak etməlidir, hökumətlər iştirak etməlidir. Beləliklə, proses başladı. Bu demək, 2003-cü ilin iyun ayı. Proses başladı. Demək, pilot ölkələr müəyyənləşdirildi. 4 pilot ölkə, o cümlədən biri də Azərbaycan. Və daha sonra 2003-cü ilin noyabr ayında, noyabrın 13-də Nazirlər Kabinetinin bir qərarı qəbul edildi. Həmin qərarla Azərbaycanda bu təşəbbüsün yürüməsi üçün hökumət komissiyası yaradıldı. Və həmin hökumət komissiyasının rəhbəri o zaman Azərbaycan Respublikası Dövlət Neft Fondunun icraçı direktoru olan, demək, Samir müəllim Şəlidir, hazır ki, bizim maliyyə nazirimiz təyin edilmişdir. Komissiyaya nələr tapşırıldı? Komissiyaya tapşırıldı ki, hesabat formaları hazırlansın. Yəni, həm şirkətlər üçün, həm hökumət üçün. Demək, hökumət vaxt aşırı əldə edilən gəlirlər haqqında həmin hesabat formaları vasitəsilə məlumatı açıqlamalıdır. Həm də şirkətlər də onlara uyğun olan formada, bax bu formalar, yəni müvafiq bir cədvəllər, bunlar hazırlandı. Daha sonra, demək, 2004-cü ilin fevral ayında hökumət komissiyası bir toplantı təşkil etdi, park
Həyat Regency otelində. Həyat Regency otelində və həmin konfransa, dərin masaya həm şirkətlərin nümayəndələri, həm hökumət nümayəndələri və eyni zamanda vətəndaş cəmiyyətindən də nümayəndələr dəvət edildi. Artıq vətəndaş cəmiyyətdə dəvət olundu. Artıq dəvət edildi. Amma hələ ki, iştirak etdi bu prosesdə. Və həmin toplantıda Samir müəllim demək, bu hesabat formalarını təqdim etdi. Şirkətlər necə hesabat verməlidir, necə hesabat hökumət necə verməlidir və onun son çıxışının sonunda belə bir, mən indi dəqiq onun sözlərini gətirə bilməyəcəm, amma mahiyyəti bundan ibarət idi ki, şirkətlər burada, hökumət burada, bəs vətəndaş cəmiyyətini kim təmsil edəcək? Çünki bu mədən sənayesində şəffaflıq təşəbbüsünün fəlsəfəsinə əsasən, üç tərəf iştirak etməlidir bu prosesdə. Hökumət, şirkətlər və vətəndaş cəmiyyəti. Samir müəllim də orada bir sualla müraciət etdi ki, biz hələ bilmirik vətəndaş cəmiyyətini kim təmsil edəcək. Bundan sonra həb orada iştirak edən vətəndaş cəmiyyəti qurumlarının nümayəndələri toplaşıb bir konfransı hazırladılar. Həmin konfrans 2003-cü ilin may ayında keçirildi. 2004-cü ilin. 2004-cü ilin may ayında keçirildi. Və bu konfransda, demək, qeyri-hökumət təşkilatlarının koalisiyası yaradıldı. 32 üzv, yəni bu həm hüquqi şəxs olaraq, həm də bir qismi fiziki şəxs olaraq koalisiyanın beləliklə təsisində iştirak etdilər. İlk üzvləri oldular. Elə toplantıdan sonra ilk idarə heyəti seçildi, 7 nəfərdən ibarət. Bunlar kimlər idi, mən xatırlatmaq çox istərdim. Sevgin müəllim Rəhmanov. Tevraz Zeynalov deyəsən. Yox, Mais müəllim Güləliyev. Himayət xanım Rizvan qızı. İnqilab müəllim Əhmədov. Siz. Qubad müəllim İbadoğlu. Sonra kim idi, ay Allah. Mirvari xanım. Mirvari xanım qəhrəmanlığı, bir də mən. 7 nəfərdən ibarət idarə heyəti seçildi ki və proses başladı. Bu yerli səviyyədə. Beynəlxalq səviyyədə isə bu və ya digər ölkənin bu təşəbbüsdə iştirakını qiymətləndirmək üçün xüsusi bir beynəlxalq məsləhətçilər qrupu yaradıldı və həmin məsləhətçilər qrupunun tərkibinə həm qoşulan hökumət nümayəndələri, müvafiq ölkələrin hökumət nümayəndələri, beynəlxalq təşkilatların nümayəndələri və vətəndaş şirkətlərinin nümayəndələri və vətəndaş cəmiyyətinin o zaman iki nümayəndəsi də bura demək dəvət edilmişdi və həmin o beynəlxalq məsləhətçilər qrupu bir il ərzində müvafiq sənədlər hazırladı ki, bu qiymətləndirməni aparmaq mümkün olsun ki, ölkə hansı səviyyədə iştirak edir. Bax, proseslər belə gelirdi, daha sonrası MHŞT standartları qəbul edildi, sonuncu standart bu il qəbul edilir və beləliklə də dünyada bu proses gelir və həmin prosesdə iştirak çox yüksək səviyyədə beynəlxalq, necə deyim, belə imic formalaşdıran bir imkandır. Ölkələr də maraqlıdır, şirkətlər də maraqlıdır. Sabit müəllim, çox sağ olun, yəni ilkin məlumat verdiniz. Mən Əl-Məhəmməd müəllimdən xahiş edərdim. Biraz Azərbaycanın ümumiyyətlə, həm vətəndaş cəmiyyəti bu kontekstdə, həm də ümumiyyətlə Azərbaycanın prosesdə iştirakı tarixindən əsas bizim yəni verilişimiz əsasən məlumatlandırma olduğu üçün Azərbaycanın əsasən iştirakı tarixi ilə bağlı bir məlumat verir, əsas hadisələrlə bağlı bir məlumat versin. Təşəkkür edirəm. Hörmətli Sabit müəllim ətraflı məlumat verdi, hansı xronoloji ardıcıllıqla bu təşəbbüsün meydana çıxması və inkişaf etməsi və bütövlükdə qəbul edilməsi. Əlbəttə ki, bilirsiniz, dünyada 200-ə yaxın ölkə var, onların böyük əksəriyyətində bu mədən sənayesi inkişaf edib, mədən sənayesi var, hasılat sənayesi var. Amma çox təcrübəli vəziyyət biri də ondan ibarətdir ki, baxmayaraq ki, təbii ehtiyatlar var, bu ehtiyatlar çıxarılır, amma bu ehtiyatlar eyni zamanda hara, necə, hansı qaydada
sərf olunur. Bununla bağlı əldə edilən gəlirlər. Bununla bağlı çox mürəkkəb bir vəziyyət vardır. Hətta bu ölkələrin bir çoxlarında, böyük əksəriyyətində baxmayaraq ki, milyardlarla vəsaitlər əldə edilirdi, amma onların xalqı çox yoxsulluq səviyyəsindən aşağı səviyyədə yaşayırdı. Yəni bu təşəbbüsün meydana çıxması üçün bir tarixi şərait vardı. Sabit müəllim onu daha ətraflı aparılan tədqiqatlar da bunu göstərdi. Hətta üzrə məşhur bir ehtiyatların lənəti anlayışında meydana gəlmişdi. Tamam doğru deyirsə ehtiyatlar. Çünki onlar bilavasitə həmin hansı ərazidə çıxarılan xalqın yox, eyni zamanda bir qrupun ya məmurların maraqlarına, mənafələrinə xidmət edirdi. Onların daha da zənginləşməsinə xidmət edirdi. Eyni zamanda ayrı-ayrı şirkətlərin zənginləşməsinə xidmət edir. Yəni burada bir bütövlükdə xalq, həmin xalqlar, dövlətlərin xalqları bundan tam xəbərsiz idilər. Və xüsusilə də Afrikanın timsalında və təsadüfi deyil ki, görürsünüz təşəbbüsün araşdırmanın orada aparılması, təşəbbüsün orada elan edilməsi, daha sonra Afrika çox yoxsul vəziyyətdə yaşayır. Hətta bugünün özündə də bu proses belə deyək, bu və ya digər formada davam etməkdədir. Halbuki milyardlarla vəsaitlər meydana gəlir, Nigeriyanın timsalında göstərək, gör hansı yoxsul bir vəziyyətdə yaşayırdı. Və lazım idi ki, hər şeydən əvvəl bu təbii sərvətlər axı bir adamın deyil, bir belə deyək ki, hakimiyyətdə olanların ola bilməz. Təbii sərvətlər bütövlükdə həmin ərazidə yaşayan xalqa məxsusdur. Və nəinki həmin vaxt yaşayan xalqa, ondan sonra gələn nəsillərə də məxsus. Ona görə də bütün bunlarla bağlı bir qayda yaratmaq çox vacib idi ki, və Tony Blair'in təşəbbüsü və Azərbaycanın ilk bu təşəbbüsə qoşulması da bu məqsəddən irəli gəlirdi ki, biz bu məsələlərdə belə təşəbbüslərin qoşulmasına, belə təşəbbüslərdə iştirak etməyi arzuluyuruq, iştirak etməkdə maraqlıyıq və bundan bağlı bir siyasi iradə var. Çünki biz bütün bu prosesləri əldə edilən gəlirlərin tamamilə cəmiyyətin maraqları mənafələrinə istiqamətində yönəldilməsini istəyirik. Bəs bu baxımdan Azərbaycan o zamanki Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti bu təşəbbüsə imza etdi. Daha sonra bilirsiniz, komissiya yaradıldı, bayaq Sabit müəllim qeyd etdi və memorandum hazırlandı. Biz onu da deyək ki, yəni bu üç tərəfli qrup tərəfindən memorandum hazırlandı. Bu memorandum hazırlanmasına Sabit müəllim üstəsində xidmətləri olub. O bəzən də buna təvəzzükarlıq eləyir, heç vaxt demir. Amma bu memorandum əsas müəlliflərindən biridir. Və memorandum imzalandı. Azərbaycan Vətəndaş Cəmiyyəti də bu proseslərdə birbaşa iştirak etmək imkanı qazandı. Yeri gəlmişən qeyd etməliyik, bu çox maraqlıdır. Bax, bu təşəbbüsün üç tərəfi var. Bir tərəfdə hökumətdir, bir tərəfdə şirkətlər, bir tərəfdə vətəndaş cəmiyyəti. Burada birbaşa maraqları olan, ən çox maraq olan vətəndaş cəmiyyətidir. Amma birbaşa fayda əldə etmək baxımından marağı ən az olan vətəndaş cəmiyyəti. Çünki burada dövlət, o gəlirləri dövlətə ödənir, o acıqlayır, şirkətlər qazanır. Amma bütövlükdə isə o gəlirlər, eyni zamanda gəlirlər üzərində ciddi nəzarətin olması və bu şəffaflıq hesabatının olması bütövlükdə cəmiyyətin maraqlarına uyğundur. Bu cəmiyyətin maraqlarının da ən belə deyək ki, tərəfsiz müdafiəçisi, tərəfsiz bir qismi vətəndaş cəmiyyətidir ki, bu proseslərdə iştirak etdim. Azərbaycan bu proseslərdə sonrakı pilot ölkə kimi seçildi. 2005-ci ildə namizəd ölkə statusunu aldı. 2009-cu ildə tam hüquqlu status əldə etdi Azərbaycan. Yeri gəlmişkən bu dövrdə həm də Azərbaycanda bu məsələlərlə bağlı 2009-cu ildə səhv etmirəmsə yadımdadır. Doha'da keçirilən konfransda Azərbaycan həm də bu mükafata layiq görüldü. Sabit müəllimə səhv etmirəmsə. BMT-nin mükafatı. Orada da təqdim olundu. Bu çox və bu dövrdən başlar Azərbaycan hər il mütəmadi olaraq hesabatlar verməyə başladı. İlkin dövrdə 2013-cü ilə qədər səhv etmirəmsə, 2011-ci ilə qədər iki hesabat verirdi. İldə iki hesabat, hər 6 aydan bir hesabatlar. 6 aydan bir hesabatlar verirdi. Bu hesabatlarla bağlı koalisiya öz rəyini söyləyirdi. Özdə yeganə ölkə ki, bu sayda hesabatlar verirdi. Bəli, bugün Azərbaycan hal-hazırda 2015-ci ilin hesabatını hazırlayır. 20-ci hesabat olur, düzdür mü Sabit müəllim? Biz 19 hesabat təqdim olunub, təsdiq olunub, indi 20-ci hesabat hazırlanır və hər zamanda Azərbaycan bu prosesdə iştirak edərkən daha yeniliklər təqdim edirdi Azərbaycan. Hər zaman birincilər sırasında olmuşdu. Və sonraki, bilirsiniz ki, eyni zamanda vətəndaş cəmiyyəti də bu proseslərdə fəallığını ildən ilə artırdı. Doğrudur, burada
müəyyən xətalara da yol verilmişdi. Biz onu da qeyd etməliyik. Bəzi hallarda əgər əvvəl ilk dövrlərdə daha peşəkar səviyyədə bu məsələlərə yanaşılır, sonrakı dövrdə bu təşəbbüsdə vətəndaş cəmiyyəti müxtəlif qrupları iştirak etdi, amma bir sıra hallarda peşəkarlıq çatmadı. Bir sıra hallarda qohumluq, yaxın əlaqələr bu təşəbbüsə vətəndaş cəmiyyəti nümayəndələrinin daxil olması üçün əlavə imkanlar yaratdı. Nə? Bəzən hallarda bu kriteriyaların olmaması da üzvlük vətəndaş koalisiyada üzvlüklə bağlı o kriteriyalar, aydın kriteriyaların olmaması da müəyyən problemlər yaratdı. Biz bu gün o problemləri artıq açıq şəkildə görürük. Yəni amma buna baxmayaraq İstər şirkətlər, istər hökumət, istər vətəndaş cəmiyyəti bu proseslərdə fəal surətdə iştirak etmir. Və nəhayət 2011-ci ildə çox tərəfli qrup yaradıldı. Səhv etmirəm ki, Sabit müəllim, 2009-cu ildə. 10-cu ildə çox tərəfli qrup yaradıldı. Çünki bu çox tərəfli qrup bu standartın tələblərindəndir. Çox tərəfli qrupun yaranması, bütün ölkə prosesi nəzarət etmək imkanı olan bir qurumun yaradılması. Çox tərəfli qrupun əsas funksiyası prosesi nəzarət etməklə bağlı məsələdir. Bu da çox tərəfli qrupda da yenə eyni qaydada şirkətlərin, koalisiyanın və hökumət nümayəndələrinin bərabər sayda iştirakı təmin olundu. Əvvəl 3 üzvdür, indi sonrakı 2013-cü ilə yeni ikinci memorandum yenidən imzalandı. Orada daha 3 əvəzici üzvdə, yəni dəyişikliklər başı 3 əvəzici üzvdə daxil edildi və bütövlükdə tam tərkibdə, tam belə deyək, heyətdə koalisiyada bu proseslərdə iştirak edir və koalisiyanın yeri gəlmişə qeyd etməliyəm ki, hər il, bayaq söylədiyim kimi, hesabata rəylər verirdi. Bu rəylər də ildən ilə bu rəylərin, rəylərdə irəli sürən məsələlərin nəzərə alınması da çox genişlənirdi. Təkliflərin verilir, təkliflər nəzərə alınması prosesi də xüsusilə də çox tərəfli qrupda iş planının tərtib edilməsi prosesində mən bu proseslərdə bir neçə dəfə olmuşam, xüsusilə də 2015-16-cı illər çox tərəfli qrupun üzvü olaraq qeyd etmək istərdim. Bütün koalisiya tərəfindən gələn təşəbbüslər çox tərəfli qrupun iş planında nəzərə alınır. Daha belə deyək, eyni zamanda bir məqamı da xüsusilə qeyd etmək istəyirəm. Bu son illərdə ümumiyyətlə çox tərəfli qrup, koalisiyadan çox tərəfli qrupda təmsil olunan şəxslər fəaliyyətində məhsuldarlıq daha da yüksəlməyə başladı. Yəni işçi qruplarda təmsilçilik məsələsi. Bilirsiniz, həm də burada iştirakçılığın səviyyəsi getdikcə yüksəlməyə başladı. Hesabatların hazırlanması ilə bağlı işçi qrup yaradılıb. Bu işçi qrupda istisnasız olaraq koalisiyanın nümayəndəsi iştirak edirdi. İki nümayəndəsi iştirak edirdi. Yəni bəzən bir-birinə Sabit müəllim, Azər bəy iştirak edirdi və demək olar ki, hər bir punkt uğrunda, hər bir punktla bağlı məsələlərdə, hər bir bənd üzrə onların təklifləri olmuşdu. Sonradan biz bunu əlbəttə koalisiya şurasında da müzakirə edirdik və o məlumatları onlar bizlə bölüşürdülər, təklifləri və geniş müzakirədən keçirdi. Eyni zamanda ayrı-ayrı sahələrlə bağlı da tədqiqatlar aparılırdı. Koalisiya tərəfindən tədqiqatlar aparılıb, müxtəlif salib. Hətta bu müddət ərzində mən qeyd edim ki, qoşulandan koalisiya tərəfindən bir neçə qanun layihəsi də təqdim olunmuşdur. Məsələn, neft fondu haqqında qanun layihəsi bilirsiniz. Geniş müzakirələr orada, ictimai müzakirələr də oldu onun bütün tərəflərin iştirakı ilə. Doğrudur, hələ ki, o qanun qəbul edilməyib, amma mən ümid edirəm ki, gələcəkdə bu qanun, neft fondu haqqında qanun qəbul ediləcək, çünki bu çox vacib, əhəmiyyətli, ölkə üçün əhəmiyyətli qanunlardan biridir. MHT ilə bağlı, MHT ilə bağlı qanun layihəsi hazırlandı koalisiya tərəfindən. Bu da əhəmiyyətli, mən hesab edirəm, çox əhəmiyyətli bir qanun layihəsidir. Əlmən Mətləm, yeri gəlmişkən yəni, soruşmaq istədim, elə ikiniz də cavab verərdiniz. Bu qanun vericiliyin olmaması ümumiyyətlə, prosesin gələcək inkişafına haradasa bir kölgə sala bilməz ki sizcə? Necə görünür bu? Yəni, haradasa bir uyğunsuzluq yaratmaz ki? Sabit mənim icazə versəniz, biraz da. Mən düşünmürəm bir kölgə yaradı. Çünki MHT standartı var. Bu standartlar da 2003-cü ildən bəri, bayaq Sabit müəllim qeyd etdi, prinsipləridir, sonra tələblər oldu, standart. Bunlar hər il inkişaf edir. Yeni-yeni normalar daxil olur. Və yeni-yeni tələblər daxil, yeni tələblər qoyulur. Və bu tələblərdə tərəflər bu tələbləri icra etməlidirlər. Əlbəttə, orada məcburi tələblər var. Eyni zamanda təşviq olunan tələblər də var. Bununla bağlı, bu baxımı, bu əslində Azərbaycanda, eyni zamanda MHT prosesindən qoşulan digər ölkələrdə ölkələr üçün bir yol xəritəsidir. Həm də məcburi qüvvəyə malik olan yol xəritəsidir. Sadəcə olaraq, baxmayaraq, bu könüllü təşəbbüsdür. Artıq
Burada o rəqabət gedir ki, bu tələbləri hansı daha səmərəli formada necə icra edilsin, daha yaxşı icra olunsun. Bunun uğrunda bir gün mübarizə də gedir dövlətlər arasında. O baxımdan da hesab etmirəm ki, yəni qanunun olub-olmamasından asılı olmayaraq Azərbaycan həm konstitusiyası, həm Azərbaycan qanunvericiliyi özü imkan verir bu təşəbbüsdən. Bu təşəbbüsə qoşulma, dövlət hökumət tərəfindən bundan bağlı qərarın qəbul edilməsi, eyni zamanda mütəvadi qiymətləndirmə proseslərinin həyata keçirməsi ona imkan verir ki, Azərbaycan bu təşəbbüsdə tam olaraq, tam gücünə iştirak etsin və bununla bağlı hər hansı bir məhdudiyyətlərin olması sadəcə olaraq mümkün deyildir. Bilirsiniz, son 2016-cı ildə yeni MHT standart tələbləri yeni redaksiyada təqdim olundu, yeni dağcısı qəbul olundu. Bununla bağlı da yeni əlavə, yeni tələblər meydana çıxmışdı, xüsusilə benefisiyar sahibliyi ilə bağlı olan məsələlər. Yeri gəlmişən, onu da qeyd edim, yəni inkişaf dövrü ilə danışırıq. Azərbaycan artıq çox tərəfli qrupda bu benefisiyar sahibliyi ilə bağlı yol xəritəsinin ilkin müzakirəsi olub, çox faydalı bir müzakirə oldu. Və Azərbaycan həm də bu prosesdə bəzi hallarda biraz zigzagvari bir prosesdə olmuşdur. Bəzi hallarda belə bir iddialar da səslənmişdir. Azərbaycan bir neçə dəfə qiymətləndirmə olmuşdur. Azərbaycanın çox təəssüf ki, 2015-ci ildə koalisiyanın səylərinə baxmayaraq Azərbaycanın statusu tam hüquqlu üzvdən namizədlik statusunu endirildi. Əlbəttə ki, burada müəyyən əsaslar da olmasına baxmayaraq hesab edirdi ki, koalisiya müraciət etmişdi ki, heç olmasa hesabat tam təsdiq olunan sonra qiymətləndirmə aparsın. Buna diqqət yetirilmədi. İndi yəni müəyyən problemlər də yaşanıb, amma bütövlükdə prosesə baxsaq, hər il biz inkişafın yeni mərhələsini görürük. Hər il daha çox məlumatlar. Artıq bu MHT üzrə o qədər məlumatların geniş miqyasda daha dərin məlumatlar təqdim olunur ki, bəzi hallarda bu məlumatlardan hansı formada istifadə ilə bağlı suallar yaranır. İndi yeni tələblərdə bu təkcə məlumatların verilməsi yox, eyni zamanda məlumatlardan nə dərəcədə səmərəli istifadə edilməsi məsələsi var. Eyni zamanda bu əhali üçün bu bütövlükdə informasiya bəli, məlumatlar. Məlumatların daha anlaşılıqlı dildə əhaliyə çatdırılması artıq bu üzrə iş gedir. Bir sıra belə deyək ki, kliplər də hazırlanmağa doğru gedir. Elektron yəni onun elə bir formada təqdim olunması ki, insanlarımız başa düşsün ki, bütövlükdə bu gəlirlər necə əldə edilib, hara xərclənir və hansı istiqamətdə səmərəli xərclənməsi ilə bağlı fikirlər yürütmək olsun. Açıq şəkildə debatlar gedir artıq. Daha da inkişaf etməkdədir yeri gəlmişkən bu debatlar. Və hər kəs də bu günləri MHT ilə bağlı proseslərdə aydın şəkildə istifadə etmək, iştirak etmək imkanı var, öz fikrini açıq şəkildə ifadə etmək. Bununla bağlı hər hansı bir məhdudiyyət mən görmürəm və kimsə, mən güman etmirəm ki, kimsə desin ki, bununla bağlı hansısa bir məhdudiyyət var ki, biz orada fikrimizi ifadə edə bilmirik. Açıq şəkildə bu günləri hökumətin bununla bağlı siyasətin tənqid edilən cəhətlər var. Eyni zamanda şirkətlərlə bağlı məsələlərlə bağlı tənqidi fikirlər səslənir və eyni zamanda təqdir olunan məsələlər də vardır. Yəni burada mən onu görürəm ki, bu proses inkişafda doğru gedir. Və bu proseslərdə vətəndaş cəmiyyəti sadəcə üzərinə düşən öhdəliklərdən biri olunur, daha peşəkar səviyyədə bu prosesə yanaşsın və daha peşəkar səviyyədə bu prosesdən istifadə edir. Həm cəmiyyətin maraqları naminə istifadə etsin, həm mövcud olan problemlərin müəyyənləşdirilməsi, onun aşkar edilməsi, onlara təqdim olunması, yeni təkliflər, keyfiyyətli, səmərəli təkliflərlə çıxış etsin. Sabit müəllim, Əl-Məhəmməd müəllim kifayət qədər izah elədi, amma mən istəyirdim sizin də fikrinizi öyrənim. Ümumiyyətlə, sizcə necədir? MHT prosesində olmaq konkret olaraq bugün bizim ölkə baxımından Azərbaycan üçün prestij sayılır mı? Əlbəttə, beynəlxalq səviyyədə tətbiq olunan təşəbbüsdür. Yəni, bu təşəbbüsdə iştirak etməklə iştirakçı ölkələr nəyi nümayiş etdirir? Onu nümayiş etdirir ki, təbii sərvətlər sahəsində əldə edilən gəlirlər, qazanclar xalqdan gizlədilmir. Gizlədilmirsə, demək, bax, bu açıqlıq onların daha səmərəli istifadə edilməsinə ən əsas, necə deyim, o fundamental imkanlar yaradır. Ona görə çox prestijlidir bu təşəbbüsdə iştirak etmək. Baxın, artıq 50-ni keçib, düzdür, orada say biraz dəyişkəndir, yenilər daxil olur görsən, bəziləri çıxarılır,
Yəni ki, proses, amma artıq, say artıq, özü də ki, nəhəng ölkələr artıq sana qoşulur. Yəni inkişaf eləmiş ölkələrdir. Bəli, birinci inkişaf etmiş ölkələrdən birinci Norveç qoşuldu. İndi isə Amerika Birləşmiş Ştatları da qoşulur. Almanya, Fransa, Britaniya, yəni bütün qabaqda gedən ölkələr bu təşəbbüsə qoşulmaqdadır. Əlbəttə prestijlidir və bu təşəbbüsdə iştirakı eyni zamanda heç bu təşəbbüslə əlaqəli olmaya, amma digər sahələrdə fəaliyyət göstərən beynəlxalq qurumlar nəzərə alır. Məsəl üçün, beynəlxalq maliyyə qurumlarıdır. Aha, bu təşəbbüsdə iştirak edirsənsə, demək sən şəffafsan, gəlirlər baxımından. Gəlirlər baxımından şəffafsan və sənə deyək ki, kredit vermək riski demək aşağı olur. Əbiləm, hansısa digər proseslərdə iştirak üçün cəlb edici olur. Ona görə də investisiyaların qoyulması bağlı. Təbii, investisiyalar, ayrı-ayrı investorlar, onlar da bunlar. Əbiləm, müəllim, bir məqamı deyim. Bu, suveren fondların bu yaxınlarda reytingi müəyyənləşdirildi. Yəni, şəffaflıq hesabatlıqla bağlı. Bu da çox vacib olan məsələdir. Çünki neft, qazdan, mədən sahəsindən əldə edilən gəlirlər akkumulyasiya olunur suveren fondlarda. Məsələn, Azərbaycanda bu neft fondudur. Akkumulyasiya olunur. Və Azərbaycan Azərbaycan neft fondu, dövlət neft fondu həmin reyting siyasətinə görə 4-cü oldu yeri gəlmişdi. Şəffaflıq hesablılıq səviyyəsinə görə. Birinci Norveç pensiya fondu idi, ikinci Kanada pensiya fondu idi. Daha sonra üçüncü ABŞ-ın fondu idi. Dördüncüsü Azərbaycan oldu. Yəni bu həm də bu təşəbbüsdə iştirakla bağlı, iştirakın nəticəsidir ki, bu neft fondu hesabatlı və şəffaflıq səviyyəsinə görə o qədər şəhv edib ki, indi artıq reytingə görə 4-cüdür. Bu da əlbəttə ki, Azərbaycanı daha cəlb edici, sərmayə baxımından cəlb edici, sərmayə qoyulması baxımından cəlb edici edir. Doğrudur, bəzi hallarda bu, mən onu hər zaman qiymətləndirmişəm, yüksək prestijdir, amma eyni zamanda çox təəssüf ki, bəzi hallarda son illərdə bu təşəbbüsdə siyasi məqsədə yönlülük baxımından da bəzi məqamlar meydana çıxmaqdadır. Bir sıra hallarda xüsusilə də bəzi bu təşəbbüsün tərəflərindən birində iştirak edən şəxslər, qruplar, vətəndaş cəmiyyətindən istifadə etməyə çalışırlar. Ayrı-ayrı ölkələrə təzyiq kimi də istifadə etmək usulları artıq görünməkdədir. Bu da var. Bəzi hallarda belə yüksək və əhəmiyyətli təşəbbüslərdən çox təəssüf ki, başqa istiqamətdə də yönətməyə çalışmaq üçün cəhdlər var. Amma sonuncu Astanada olan yığıncaqda belə təşəbbüslərin qarşısı alındı qismən. Hətta orada bir maraqlı bir proses də olmuşdu, sabit mənim qeyd edim. Müstəqil qiymətləndiricinin Azərbaycanla bağlı qiymətləndiricisinin qiymətləndirməsi ilə katibliyin Azərbaycanla bağlı qiymətləndirməsi arasında fərqlər vardı, ciddi fərqlər başlamışdı. Və nə baş verdi? Müzakirələr zamanı idarə heyəti müstəqil qiymətləndiricinin bir çox təkliflərini qəbul etmədi. İmtira etdi ondan. Katibliyin təkliflərinə daha üstünlük verdi. Yəni, burada görürsünüz, bəzi hallarda, burada əslində müstəqil qiymətləndirilməsinin də təsirinə biz baxdıq, onun hesabatlarına da baxdıq. Ən təsir göstərən faktorlardan biri də bəzi kənar qurumların, bütövlükdə MHD-nin mandatına aid olmayan qüvvələrin təsiri altında görünməz. Çünki onun hesabatında pozitiv məqamlar qeyd etmək əvəzinə, yəni, negativ məqamlarla pozitiv məqamları birgə qeyd etməkdir. Ancaq negativ məqamlar gedim, ikinci hissəsi çıxardılmışdır. Bir çox məsələlərlə bağlı və yanlış nəticələrə gəlib çıxmış. Əslində, hesabatla bağlı təqdim edilən materiallar, məlumatlar, faktoloji məlumatlar, baş verən proseslərin özünü qiymətləndirmə yox, daha çox yəni, təsviri hissəsinin nəticəsinin tamam fərqli bir məsələlər meydana çıxmışdır və onu beynəlxalq idarəyəti haqlı olaraq rədd edir. Çünki beynəlxalq idarəyəti başa düşür ki, bu təşəbbüsün əhəmiyyəti nədən ibarətdir. Eyni zamanda bu təşəbbüsdən istifadə etməklə bunu cəza aparatına çevirmək olmaz ayrı-ayrı dövlətlərə münasibətdə. Bu təşəbbüslərdə çox təəssüf ki, buna cəhdlər də vardır bu təşəbbüs. Ona görə hər şeydən əvvəl təşəbbüsün o həqiqi məqsədi ifadə olunmalıdır ki, burada əldə edilən gəlirlər, yəni, şirkətlər nə ödəyir?
hökumət nəyi əldə edib və bu bütövlükdə əldə edilən gəlirlər ölkənin islahatlarını, islahatlar prosesinə təsir göstərirmi, ölkədə yoxsulluğun azaldılmasına təsir göstərirmi, ölkə əhalisinin maraqları, mənafələrinə bu istiqamətdə xərcləmələr baş verirmi, bütövlükdə onların belə həyat şəraitini daha da yaxşılaşdırması ilə bağlı. Əgər Azərbaycana baxsaq, görsək ki, indiyə qədər 130 milyarddan artıq vəsait bu neft-qazdan əldə edilən gəlir. Bunun bir hissəsi çox müxtəlif istiqamətlərə xərclənib, investisiyalar, bilirsiniz, Bakı-Ceyhan xəttinin çəkilməsi prosesi ilə bağlı, eyni zamanda bizim məcburi köçkünlərlə bağlı olan, məsələn, böyük investisiya layihələrinə tətbiq olunub və amma eyni zamanda bir hissəsi də 34 milyard dollara yaxın vəsait hal-hazırda neft fondunda akkumulyasiya olunub, yəni və eyni zamanda ötən illər ərzində baxsaq görər ki, əgər Azərbaycan bütövlükdə 2003-cü ildə Azərbaycanda yoxsulluğun faiz artısı 60%-a qədərdir, indi yoxsulluq səviyyəsi 5%-ə inmişdir. Yəni bu da neftdən əldə edilən gəlirlərin burada əhəmiyyətli rol olmuşdur. Azərbaycan bütün simasının dəyişməsinin neftdən əldə edilən gəlirlərin əhəmiyyətli rol olmuşdur. Eyni zamanda Azərbaycan büdcəsində vəsaitlərin xeyli hissəsi də neftdən əldə edilən gəlirlər hesabınadır ki, bu da bizim pensiyalarımıza, müəllimlərinə, səhiyyə sisteminə və digər sahələrə yönəldir. Yəni, bunlar vardır, əlbəttə ki, amma yenə də biz daha çox istəyirik ki, daha geniş şəffaflıq olsun, eyni zamanda daha hesabatlıq, daha səmərəli sürətdə neftdən, neft və qazdan əldə edilən gəlirlər xərclənsin. Bu baxımdan da əlbəttə ki, biz bu prosesdə, bu təşəbbüsdə iştirak etməklə bütövlükdə daha dərin olaraq bu məsələləri həm ciddi surətdə izləməliyik, həm də ciddi surətdə bu istiqamətlə bağlı təkliflərimizi də verməkdə davam etməliyik. Təşəkkür edirəm. Sabit müəllim, bir şey soruşmaq istəyirəm sonunda. Yəni, belə deyək də, kifayət qədər Azərbaycan ilkin olaraq qoşulan ölkələrdən olub və kifayət qədər hesabatların sayına görə vətəndaş cəmiyyətindən hamısı, yəni, qoyulan tələblər daha sonra standarta çevrildi, ötəncə yerinə yetir. Bugünkü baxımdan sizcə Azərbaycanda həmin bu, belə deyim də, prosesin fəlsəfəsində dayanan şəffaflıq məsələsini və yaxud səmərəlilik məsələsində hansı problemlər qalıb Azərbaycan üçün? Yəni, onlar, belə deyək də, onlar da olsa daha yaxşı olar bu mənada. Bilirsiniz, ən böyük hesab edirəm ki, problem bu təşəbbüsün tətbiqində və s. Yəni, biz ona nail ola bilmirik ki, cəmiyyət daha, necə deyim, daha geniş səviyyədə, yox, məlumat var. Sadəcə olaraq sanki maraq azdır. Maraq azdır. Məlumat var. Yəni, ictimai maraq aşağıdır. İctimai maraq aşağıdır. Bax, nə edək ki, ictimai maraq bu sahədə gücləndirilsin? Nə edək? Yəni, maraqlanmır da, bizim vətəndaş maraqlanmır. Ölkə nə qədər qazanır, hansı? Çünki burada birincisi, mədən sənayesindən qazancılar müxtəlif mənbələrdən formalaşır. Hansı mənbədən nə qədər vəsait daxil olur? İllər üzrə bu vəsaitlər hansı istiqamətlərə yönəlib? Neft fondunla, dövlət büdcəsinlə. Maraqlanmırıq. Nəyin yer ki maraqlanır? Çünki nə qədər çox vətəndaş cəmiyyəti maraqlanarsa, bir o qədər bu vəsaitlərdən, bu qazancılardan qeyri-səmərəli istifadə riski azalar. Nə qədər çox vətəndaş cəmiyyəti maraqlanarsa, ayrı-ayrı vətəndaşlar maraqlanarsa, bir o qədər demək, həmin risklər azalar və beləliklə də hesabatlıq daha yaxşı, istifadə daha yüksək səviyyədə olar və s. Bu sual, əsas sual budur. Əlman müəllim, eləmək istədiyiniz bir şey varsa? Əslində, Sabit müəllim çox aydın bir postulat ortaya qoydu. Doğrudan da maraq azdır. Bu marağın az olmasında bir tərəfdən şirkətlər, hökumət məsuliyyət daşırsa, eyni zamanda bir tərəfdən də vətəndaş cəmiyyətində məsuliyyət daşır. Marağın nəyə görə? Çünki bəzi hallarda çox təəssüf ki, bu platformadan istifadədə daha çox şəxsi maraqların önlənməsi, şəxsi maraqlar ön plana çıxır. Eyni zamanda siyasi maraqlar ön plana çıxır. Çox təəssüf ki, bəzi hallarda bu platformaya bir təhlükəsizlik, özlərinin şəxsi immunitetini yaratmaq üçün təhlükəsizlik yastığı kimi də baxmaqla bağlı var. Və eyni zamanda peşəkarlıq yetərincə deyildir. Yəni, bayaq dedim, koalisiyanın bütövlükdə
formalaşdırılması prosesi, sonraki formal cəlb edilmə ilə bağlı məsələlərdə o peşəkar aydın kriteriyaların olmaması təsir göstərir. Çünki biz aydın şəkildə o məsələləri bu bütövlükdə təşəbbüsün məqsədini aydın şəkildə izah edəndə mən düşünürəm ki, daha çox insanlar, daha çox bizim cəmiyyət bu proseslərə daxil olur. Bəzi hallarda cəmiyyət üçün maraqsız, özümüz də bir sıra hallarda cəmiyyət üçün maraqsız edirik bu prosesə qoşulmaq. Ona görə əlbəttə ki, mən düşünürəm ki, biz həm şirkətlər, həm hökumət, həm də vətəndaş cəmiyyəti birgə bu istiqamətdə səylərini artırmalıdır ki, çünki vətəndaşımız, cəmiyyətimiz daha çox maraqlı olsun. Cəmiyyətimiz daha çox maraqlı olanda yeni ideyalar gələcək, yeni fikirlər gələcək. Eyni zamanda dövlət xərcləmələrinin, dövlət xərcləmələri daha səmərəli sürətdə xərcənməsi istiqamətləri genişlənəcək. Əlbəttə ki, və burada olan o qüsurlar aradan qalxması istiqamətində yeni biz məlumatlar əldə edəcək. Yəni, burada bir çox faktorlar vardır ki, düşünürəm ki, biz gələcəkdə əlbəttə ki, sizin bu apardığınız bu layihə çərçivəsində aparılan tədbirlər, eyni zamanda digər bizim həmkarlarımız apardığı layihələr çərçivəsində tədbirlər, bütövlükdə bu əlavə bir imkanlar yaradır ki, bizim cəmiyyətimiz daha çox maariflənsin, cəmiyyətimiz daha çox məlumat əldə etsin. Məlumatın daha çox əldə edilməsi eyni zamanda bu proseslərə daha aktiv şəkildə daxil olmaq imkanlarını da artıracaqdır ki, onda Sovet müəllimin o söylədiyi fikirlər, bizim burada söylədiyimiz fikirlərin o reallaşması istiqamətində də fəaliyyətlərimiz genişlənəcəkdir. Əli Məhəmməd müəllim qeyd etdiyi problemlərdən birini mən istəyərdim, mən də o barədə fikir bildirim. Çox haqlı bəzi iradlar səsləndirildi Əli Məhəmməd müəllimin tərəfindən. Yəni ki, vətəndaş cəmiyyəti bu prosesdə iştirak edən çox açıq, çox aydın şəkildə bilməlidir ki, bu prosesdə iştirak hansı çərçivədə əhatə olunur. Yəni, bu yalnız MHŞT məqsədləri ilə uyğunlaşmalıdır. Uyğunlaşmalıdır. Yəni, vətəndaş cəmiyyətinin qarşısında müxtəlif, deyək ki, sahələrdə problemlər var. Ekologiyadır, deyək ki, insan haqlarıdır, nə bilim, səhiyyədir, təhsildir. Bax, bunların bu digər sahələri bura gətirməyə ehtiyac yoxdur. Onları bura gətirməklə, bu baş verir, təəssüflər olsun, bu baş verir. Biz bu zaman sanki təşəbbüs daxilində problemlər yaradırıq. Bax, bunu vətəndaş cəmiyyəti, üzvləri, təmsilçiləri, bunu biz qabır. Çünki standartın özündə də yazılıb, bir neçə yerdə yazılıb. Xüsusi orada 5-ci protokol var, qeydlər var. Yəni, vətəndaş cəmiyyəti MHT prosesi, bu prosesdə iştirakı nədən ibarətdir? Və orada dəfələrlə yazılır, MHT məqsədləri ilə əlaqəli, MHT məqsədləri ilə əlaqəli. Bundan kənara çıxmaqla biz xələl gətiririk bu təşəbbüsün uğurlu tətbiqinə. Öz də Əli Məhəmməd müəllim tamamilə haqlı qeyd elədi ki, bu tək bizdə baş vermir. Bu, bir sıra digər ölkələrdə də baş verir. Yəni, vətəndaş cəmiyyəti sanki qarışdırır, qarışdırır. Beynəlxalq qurumların bəziləri, vətəndaş cəmiyyəti qurumları, beynəlxalq səviyyəli. Onlar da görürsən ki, bu sahəyə aid olmayan məsələlərdir. Bu məsələ ilə digər beynəlxalq qurumları ilə onsuz da məşğuldurlar. Bu problemləri bura niyə gətirir? Niyə bizim bu məsələ ilə əlaqədə situasiyanı gərginləşdirək, ağırlaşdıraq. Gəlin görək, bax, bu proses çərçivəsində biz o açıqlanan məlumatlardan necə istifadə edə bilərik? Monitoring daha səmərəli olsun. Əldə edilən qazancılar daha səmərəli istifadə edilsin. Bax, budur. Vətəndaş cəmiyyətini bu sahədə fəaliyyəti bunlardan ibarət olmalıdır. Kənar məsələlər buradan qırağa çıxarılmalıdır. Mən belə düşünürəm və bu çox hesab edirəm ki, hələ ki, mənə elə gəlir ki, bizim vətəndaş cəmiyyəti, yəni iştirak edən qurumların bir çoxu bunu sanki diqqətindən qaçırır. Ki, bu çox vacib məsələdir. Əsas məsələni qoyuruq qırağa, başlayırıq digər problemlərlə. Bu platformada, bu meydançada məşğul olmalı. Buna ehtiyac yox.
Çox sağ olun Sabit müəllim. Məlumat müəllim sizə də təşəkkür edirəm. Çox sağ olun ki, dəvətimizi qəbul ediniz, verilişimizdə iştirak elədiniz. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, bugünkü müzakirəmiz başa çatdı. Bugün sizinlə MŞT prosesinin mahiyyəti və Azərbaycan üçün əhəmiyyəti barəsində müzakirə elədik. Bir daha xatırladım ki, bu məsələnin müzakirəsi Bərabər İmkanlar Mərkəzi İctimai Birliyi tərəfindən həyata keçirilən və Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası tərəfindən maliyyə dəstəyi ilə həyata keçirilən ölkəmizin sərvətlərinə vətəndaşlarımızı xəbərdar edək adlı layihə çərçivəsində həyata keçirildi. Sağ olun, növbəti görüşlərdə görüşənədək.